Hə, gəlin. Xoş gəlibsiz. İndi biz burada yaşamırıq deyə ev biraz baxımsızdır, keçin. Darvazanın da biri yoxdur, amma narahat olmayın ha. Kənd yeridir, burada oğru falan olmur. Evdə budur. Hə, nətərdir? Necə yəni, nətər? Əla. Yox, əla demək olmaz. Təzəbəy evi deyil də. Amma bana görə dünyanın ən gözəl evi elə bax buradır. Gəlin bacı bəyəndi mi? Bacın nə deyəcək? Bəy verən atın dişinə baxmazlar. Hə, lap yaxşı. Bilirsiniz, qadanız alın. Bura mənim ata yurdumdur. Mən burada doğulmuşam, burada böyümüşəm. O biri məhləni sonradan almışam. Sonra ev tikdim orada. İki qardaşıq da, ya orada qalmalıyıq, ya burada. Malik də evlənənə qədər gərək onun yanında olum. Amma bir əyğim burdadır ha. Səliqəsi, səhmanı, təmizliyi hamısı yerindədir. Baxmaq olar. Hə, niyə olmur? Amma sizdən bir şərtim var. Xanımını ərk eləyib qapıma gətiribsən. Çox xahiş edirəm. İcazə verin. İcazə verin burada, bu məhlədə. Sizə yüngülvari bir toy eləyim. Ən azından mənim valideynlərimin ruhu şad olar. Bu, mənim ata yurdumdan da toy səsi gəlsin. Nə deyirsiniz? Deyirəm ki, burada Malikin toyunu eləyərik. Hə, Malikin toyunu öz evində eləyəcəm. Ha, kişi, sən nə vaxt tərpənirsən? Mənim işim qalıb, Allahi. Gəlin, gəlin görək. Gəlin, keçin evinizə, gəlin.